Salam dəyərli izləyicilər, M kanalıma xoş gəlmisiniz. ATV-nin sevilən komediya serialı Bir kişi bir qadın serialı final edib. Olayın məlumatına görə buna son zamanlar sitkomun reytinqinin az olması səbəb olub. Qeyd edək ki, ekran işi 3-cü sezonun 17-ci bölümü ilə ekranla vidalaşıb. Serialda rolları Elcan Rəsulov və Kəmalə Priva canlandırırdı.